Anlayıram hər birinizi xanımlar. Bu günləri yeni kolleksiyamızdan olan libaslarımızı təqdim edəcəm sizə. Gündəlik libaslar, hansı ki elə bu həftə daxil oldu kolleksiyamıza. Belə bir pambıq ştafildən super libaslar gəlib. Gözəl, bəzəkli belə libaslarımız var. 42-50 ölçü aralığında rəng çeşidləri ilə gördüyünüz kimi gözəl rəng seçimləri ilə gündəlik kokteyl. Yüngül məclislər üçün seçim edə bilərsiniz bu libaslarımızı. 42-50 ölçü aralığında olan bu libaslarımız 100% pambıqdandır və hər birinin də daha yaxından diqqət yetirsəz, öz rəng tonuna uyğun dizayn olunmuş dekorları var. Bax, belə bir qaşlarla, gördüyünüz kimi rənginə uyğun, gizli qaşlarla belə bir gözəllikdir. Zövqlə, podiumdan bu yay giyinəcəksiniz ən gözəl libaslarımızı. Hər birinizi bizə dəvət edirik. Gündəlik libaslar silsiləsindən sizə növbəti bir paylaşımı təqdim edirəm. Baxın xanımlar, belə bir gözəl libasımız gəlib. 42-48 ölçü aralığında pambıq ştapildən gündəlik yay üçün həm də şıq. Eyni zamanda bir gözəl məclisə, qonaq evinə dəvət almışsınızsa bu libaslarımızdan seçim edə bilərsiniz. Bütün yayı tətilə, istirahətə belə bir gözəl libaslarımız gəlib. Materiallar hər biri 100% pambıqdan və gördüyünüz kimi belə bir dekorla bəzədilmiş işçiliklə zövqli libaslardır. Yeni daxil oldu butikimizə. Rəng seçənəkləri zəngin və al əlvan gördüyünüz kimi. Və hər birinin özünə yaraşan kəməri var. Bol biçim libaslar olduğu üçün düz formadadır. Belə incə xanımlarımız kəmərdən də istifadə edə bilərlər. Hərəsinin öz rəngində gördüyünüz kimi hər birinin kəmərləri də mövcuddur xanımlar. Bu gözəlliklər yeni daxil olub butikimizə. Hər birinizi bizə dəvət edirik. Buyurun, gəlin bu gözəlliklər sizlərin olsun.